Xalq artisti Arif Quliyev vəfat edib. Bu barədə APA-ya mərhumun oğlu Rövşən Quliyev məlumat verib. Bir müddət əvvəl koronavirusa yolxan xalq artisti yeni klinikada müalicə olunurdu. Vəziyyətə ağır olan aktyor Süni tənəffüs aparatına qoşulmuş, ağciyərlərinin 90% buzlaşmışdı. 16 may 1950-ci ildə doğulan aktyor 1968-ci ildə Bakı Mədəni Maarif Texnikomunun Dram və Kino Aktyorluğu fakültəsini, 1979-cu ildə isə İncisənət İnstitutunu bitirib. Gülüş ustası teatr səhnəsində müxtəlif səbçili və xarakterli obrazlar yaradıb. Bəyin oğurlanması, yaramaz bəxtdüzüyü, o dünyadan salam, qəmpəncələsi mənim ağ şəhərim alma almaya bənzər və ağ cəmi kimi bədii filmlər lərdəki obrazları ilə tamaşaçıların ürəyində əbədi sevgi qazanıb. 1993-cü ildə musiqili komediya teatrından milli dram teatrına dəvət olunub. Elə həmin il xalq artisti fəxrinə layiq görülüb. 2006-cı ildə teatrdakı qazandığı uğurlara görə Qızıl Derviş, 2012-ci ildəsə Zirvə mükafatı, 2014-cü ildə sənətkar medalı ilə təltif olunub. Arif Quliyev prezident təqaüdcüsü olub.